Salam arkadaşlar, hoş geldiniz. Bu günleri yine Clash of Clash'dan karşınızdayım. Bugün Koç binicilerle oynayacağım. Bakın dostlar, Koç binici. Koç binici nedir? Gəlin önce buna bakaq. Mən Koç biniciyle ne yaşamak saldırmamışam. Sizlerle bir yerde bunu saldıracağım. Yeni ilə özel gələn bir Koç binicidir bu. Gördüyü ilk savunmaya saldırır. Önündeki duvarları yerli bir edər. Favori hedefdə savunmadır. Deməli bu div kimi savunmaları hedef alırmış. Görək bu nətərdir. Tam da yeni ilə özel iksirlər və karakterler almışam. Baxın gördüğünüz gibi. Yani tam bir yenili saldırısı olacak. Mükemmel bir yenili saldırısı ile sizlerin karşısında. Qalağımın hakkında çok güclü köylər çıxır. Ama ben bu adam birine saldıracağım. Yani bakmayacağım da. Güclü, zayıf. Birine saldıracağım bu arada. Bir tane klan seviyesini yoxlayaram. Ha, şey yoxluyordum klanı. Keçində adam var mı? Başladık. Noel baba. Qurtar bizi. Çox attım deyəsən ha. Olsun ama. Noel baba. At hədiyələrindən gözəl. Başladıq. Eynən Clash Royale. Baxın, baxın. Yerindən bir edir. 4 səviyyə. Əlasınız, əlasınız. Bu da sizə gözəl bir şəkildə Koç binici. Çox güclüymüş ha, maşallah. Süpərdir, süpər. Amma bir uduz alın da. Bir uduz alın. Bir uduz alsanız haqqıdan mükəmməlsiniz. Ha, mükemmel, mükemmel. Teşekkürler. 30 seviyeyle 33 seviye savaşır. Benim barbar 30, bu 33. Geçe. Klan kalesinin içindən birlikler çıxsaydı, benim bu Koç binicilerinin hamısını darmadağını eləşirdim. Bir uduz da alam eləşirdim. Çox büyük ihtimal ki. Yaxşı da çıxmadı. Hələ bir görə indən sonra ne olacaq? Nəysə bu okçu çox gedəcək. Yəni mən savaşı bitirdim. Qələbə ilə çıxdıq. Bizim kahramanlarımız nəsə baxdım iyiləşmiflər deyəsən. Hələ yaralıdılar. Yəni mən bu arı tez iyiləşdirim. 8 dənə buna verdim. Mən də onsuda oldu kristal. 12 dənə də buna verdim. Hə, indi gedirik saldırıya. Buna saldıraq mı? Saldıraq mı? Arkidiş. Baxaq görək nətədir. Yapı qalsın. Saldıraşıq. Narahat olmayın. Çox güclü bir saldıraşıq. Oha. Buranın temasına baxın. Ha, bax, bax, bax. Ulavı sadı gördünüz də yəqin. Dağdan axan şey. Qabağıma gör neçə bələdiyə çıxdı. Baxın. Bu neçə idi yadımdan çıxdı. Amma çox böyük bir səviyyəli bir bələdiyədir. Bu ola bilərmi? Bu klanın səviyyəsi bir səviyyədir. Buna saldıraq mı? Yox. Bu olar mı? Buna saldırmaq olar. Bəli. Başlayaq görək. İçində nəsə çıxmaz ki, bu havan qoydu bura. Yaxşı, havanı dağıtdı, özü də öldü. Tamam. Mükəmməlsən. Klan kalesini də yoxladıq. İçindən heç nə yoxmuş. Çox gözəl. İndi mən başlayıram. Bəli, çox böyük oynadım. Baxın. Ay da, bu yadımdan çıxdı. Bunları atmaq yadımdan çıxdı. Ama attım. Yaxşı yerim attım, pis yerim attım. Heç bilmirəm. Ama görünüşə görə yaxşı, yaxşı gedirik. Birinci başlayanda duyu atmalıydım ama sonradan yadıma düşdü, sonradan attım, duyu attım. Oyuncaq kimi deyə barbar kral. Eynən oyuncaq. Qəşəb bir ulduz aldı, çox gözəl. Olsun, olsun. Nəyisə beləsək də olsun. Çünki bir ulduz aldı. Əli deyilən bir oyuncudur bu oyuncunun adda. Qəşək. Barbar kralımız. Biraz da bizə gözəl qızıllardan oğurda görək. Ha, savaş qəniməti gözəl. 10 dənə kupanı da buradan aldıq. Gördüyünüz kimi yeni ilə özəl tam bir saldır elədim. Bir ulduzu da aldım. Baxın mənim ödüllərim. Bax, ödüllərə bax, ödüllərə. Bəh, bəh,
həyatda. Bu ödüllər mənim dar günüm üçündür. Nəsə bir şey lazım olanda buradan götürürəm. Mənim klan kalesi hazinəmə baxın. Hazinə budur. Görürsünüz mü? Yəni altın hamısından biraz azdır ama olsun. Yenə də mənim xeyli pulum var. Süphan Qasımovda yəqin ki bilirsiniz. Mən klanım. Yəni hər dəfə videoları reklam edirəm. Aktiv insanlar səviyyəsindən, kupasından asılı olmayaraq gələ bilər. Klanı yəni böyüdə bilər. Də başa düşdünüz. O cəhətdən aktiv insanları gözləyirəm. Ondan sonra klan savaşları falan ola bilər. Qısa bir açıqlamamı da elədim klan haqqında. Videomu bəyəndinizsə videoma like atmağı və kanalıma abunə deyilsə abunə olmağı unutmayın. Gələn videolarda görüşərik. Sağ olun.